Rukudan sonra elleri yani Semi Allahu limen hamida Rabbana ve kelam et. Yani rukudan sonra elleri bağlayıp bağlamama. Bu mesele herhalde bilirsiniz de yani bu ihtilafı. Yani seleflerden mesela Şeyh İbn Baz rahmetullah öz risalesinde getirir ki namaz rukudan sonra elleri bağlama sünnədir. Mesela Şeyh Alban rahmetullah bunu bidət görür. Böyle ümumən götürəndə fiqih kitablarına baxanda rukudan sonra əlləri bağlamağa rəst gəlinmir. Ona görə hətta Şeyh Albani deyir ki, indi biz nə qədər fiqih kitabına sahibik? Nə qədər fiqih kitabı oxumuşuq? İndi biz ara, bir də var ki, məsələn, Şeyh Albani hansı ki mühaddisdir, o ara. Yəni, böyük bir fərq var da, göynə yer gələr bəlkə. Və Şeyh Albani rəhməllah deyir ki, hətta bundan qabaq, yəni İbn Bazdan qabaq bunu deyən olmuyor. Hatta böyle, yani ki Şeyh Alban deyir ki, bu ilk dəfə deyilən bir sözdür. Belə götürür. İbn Bazın rəhməllahın dəlili nədir bu məsələdə? Buxarıda gələn hədis. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, daha doğrusu Said ibn Sa'd deyir ki, radiyallahu anhu, bizə namazda əlləri bağlamaq əmr edilmişdir. Deyir, namazda məsələn neçə hal var? Qiyam, ruku, qurud, səcdə. Qurudda əllərin yeri haradır? Diz. Səcdədə, rukuda, düzdür mü? Əllər harada bağlanır? Qiyamda. Qiyam neçə də nədir? İki dənə. Rukudan qaba, rukudan sonra. Bu mənada ümumi götürür və deyir ki, fərq yoxdur. Şeyh Alban rahmanullah isə bu məsələyə belə cavab verir ki, fərq var. Çünki o deyilən hədis ki var, bizə namazda əlləri bağlamağa əmr edilmişdir və qiyamda nə isə, bu ümumi bir hədisdir. Bu ümumi hədisdir. Əlləri bağlamağı caiz görənlər deyir ki, o bir tərəfə, siz dəlil gətirin ki, bu əlləri bağlamaq, bu əlləri bağlamaq birinci qiyama aiddir. Bu tərəf də dəlil gətirir, deyir ki, məsələn hədis, Vali ibn Hucurun hədisi və qeyri sahabədən hədisi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem təkbir gətirdi və əllərini bağladı. Deməli, əlləri bağlamaq hansı qiyama aid oldu? İndi deyirlər, hədis gətirin ki, rukudan qalxdı və əllərini bağladı. Ayşədən bir hədis var ki, radiyallahu anhədən, Peyğəmbər sallallahu aleyhi ve sellem rukudan sonra, yəni rukudan qabaqki vəziyyəti alırdı. Rukudan qabaq da əlləri bağlı idisə, deməli, rukudan da sonra əlləri bağlı. Yox. Çünki bu hədisin başqa ləfslərinə baxırsan, necə Şeyh Albani deyir, orada nəzərdə əlləri bağlayıb asmaq tutulmur. Orada nəzərdə onurğa tutulur. Yəni onurğanın düzlüyü. Yəni rukudan qabaq necə düzüydüsə, rukudan da sonra yəni yarımçıq qalxıb səcdəyə getməzdi. Birinci qiyamdakı kimi tam dikilərdi, söhbət onurğadan gedir. Çünki bunu açıq aydın ifadə edən hədis var. Yəni məsələ belədir. İxlasla.com saytı tərəfindən təqdim olundu.